Hava. Hava nedir? Siz bilirsiniz ki canlı organizmlerin yaşaması için hava lazımdır. Təyyarəçilər yüksəkliyə qalxdıqda, dalğıcılar suyun altına endikdə, özləri ilə hava ehtiyatı götürürlər. Canlılar aləmi hava okeanın içərisində yaşayır. Buna baxmayaraq alimlər uzun illər havanı öyrənməmişlər. Çünki havanın rəngi, iyi və dadı yoxdur. Elmi inkişaf etdikcə havanın sirri də öyrənildi. Alimlərin apardığı təcrübələr nəticəsində aydın oldu ki, heyvanları qapalı qabın içərisində saxladıqda onlar ölür. Orada yanan şam müəyyən müddətdən sonra sönür. Şəkil 27. Havanın öyrənilməsi. Bu təcrübələr alimlərin qarşısında belə bir sual qoydu. Hava nədir? Hava, qaz halında olan müxtəlif maddələrin qarışığıdır. Havanın tərkibi. Hava hər yerdə olur. Yer qabığında, dərin mağara və şaxtalarda, hətta suda da həll olmuş hava var. Havanın tərkibində ən çox azot və oksigen qazı olur. Havanın 5/4 hissəsi, yəni 78% azot, 5/1, yəni 21% isə oksigendir. Havada 0-3% karbon qazı, su buxarı, tüstü, toz səcikləri, zavod və fabriklərdən çıxan zəhərli maddələrdə təsadüf olunur. Oksigen əsas xassəsi, yanmaya kömək etməsidir. Yanan hər şey oksigenlə birləşir və istilik ayrılır. Bitki, heyvan və insanlar tənəffüs etdikdə havadan yalnız oksigen qazını mənimsəyir. Oksigen olmasa yerdə həyat olmaz. Təbiətdə oksigen verən yaşıl bitkilərdir. Oksigen laboratoriyada bəzi maddələri parçalamaqla da alırlar. Təcrübə 1. Sınav şüşəsinin içərisinə Bertolli duzu və hidrogen peroksid maddəsi dökün. Ağzına qaz aparan boru tağın. Borunun içərisində boş bərniyə salınan, sonra sınav şüşəsini ştativə bərkidi spirt lampası ilə qızdırın. Şəkil 28. Oksigenin alınması. Çıxan qazın oksigen olduğunu müəyyən etmək üçün bərniyə közərmiş çöp salın. Çöpün alovlanmasının səbəbini izah edin. Şəkil 29. Közərmiş çöpün oksigendə yanması. Azot isə oksigen əksinə olaraq yanmaya kömək etmir. Lakin azot bitkilər üçün qida maddəsidir. Bütün canlıların bədənində çox mühüm azotlu maddələr var. Havada oksigen və azotdan başqa az miqdarda karbon qazı vardır. Karbon qazı da azot kimi yanmaya kömək etmir, onu söndürür. Bu məqsədlə karbon qazından yanğın söndürməkdə istifadə edilir. Karbon qazı bitkilərin həyatında böyük rol oynayır. Bitkilərin yaşıl yarpaqları karbon qazını udara nişasta əmələ gətirir. İnsan tənəffüs etdikdə oksigen ağciyərlərdən qana keçir. Bədəndə əmələ gələn karbon qazı isə nəfəslə xaric olunur. Sinifdə, evdə, otağın havası dəyişdirilmədikdə karbon qazı çoxalır və baş ağrısına səbəb olar. Təcrübə 2. İri sınav şüşəsinin içərisinə tabaşır parçası salıb, üzərinə xloru turşusu tökün. Sonra ağzına qaz aparan boru taxın. Çıxan qazı yanan şamın alovu üzərinə tutun. Şəkil 30. Karbon qazı yanan şamı söndürür. Alov nə oldu? Burada hansı qaz çıxmışdır? Biz bilirik ki, havada su buxarı da var. Su buxarı havada həmişə eyni miqdarda olmur. Havada su buxarının miqdarı ilin fəslindən və iqlim şəraitindən asılıdır. Yayda az, payız, qış və yazda isə çox olur. Havada rütubət çox olduqda yağış yağacağı gözlənilir. Sal və tapşırıqlar. 1. Hava nədir? 2. Nə üçün hava qazlar qarışığıdır deyirik? 3. Oksigenin nə kimi xassələri var? 4. Azot və oksigen havanın neçədə bir hissəsini tutur? 5. Karbon qazının hansı hissələri var? 6. Karbon qazı hansı xassələrinə görə azota oxşayır? 7. Təbiətdə sərf olmuş oksigen necə bərq olunur? 8. Karbon qazından nə məqsədlə istifadə edilir?